Açının Montin qəsəbəsində vəhşi cinayətlə qətli yetirilən bacı və qardaşın fotosu yayılıb. Xəbər saytı ailənin iki gənc üzvü Saqi Səxavət oğlu Qasımzadə və Fərizə Səxavət qızı Qasımzadənin fotoşəkillərini əldə edib. Qatlaats hesabrilin içində Montin qəsəbəsində baş verib. Qəsəbə sakin Lətifə Məmmədovanın yaşadığı evə gələn, əslən Astaradan olan Azər Nərman oğlu Cəfərov ev sahibinə bıçaqla xəsarət yetirib. Onun övladları 2001-ci il təvəllüdlü Saqil Səxəbət oğlu Qasımzadə və 1991-ci il təvəllüdlü Fərizə Səxəbət qızı Qasımzadəni boğaz nahiyəsini kəsməklə qətldə yetirib. Həmin şəxs daha sonra evdən 207.7 dollar və 250 manat pulu götürərək hadisə yerini tərk edib. Zərər çəkən Qasımovlar ailəsi əslən Kəlbəcər rayonundan olublar. 2015-ci il dekabrında Xəzərdəki günə yatağında baş vermiş yanğın nəticəsində həlak olmuş İman Qasımovun qardaşının ailəsidir. Qonşular isə hadisənin qara düstündə törədildiyini deyiblər. Hadisə gecə saatlarında olub. Buna görə də kimsə xəbər tutmayıb. Fərdənin meydi evin qarşısından tapılıb. Uşaqların köməksiz vəziyyətindən istifadə edən qatil əvvəllər də məhkum olub. Yəqin ki, buna gördürdüyü xüsusi amansızlıq törədib deyə qonşular bildiriblər.